Salam değerli izleyiciler, bu videoda sizlere Dövlət İmtihan Mərkəzinin abituriyent jurnalındakı tam orta 11 illik təhsil səviyyəsi üzrə buraxılış imtihanı modelinə dair tapşırıq nümunələrinin davamını izah edəcəm. Bundan öncəki videolarda dil qaydalarını və bir də bədii mətni izah etmişdim. Bu videoda isə sizlere publistik mətni izah edəcəm. Ancaq ondan öncə əvvəlki videomda texniki səbəblərdən iki sualın izahını verməmişdim bədii mətindən. Öncə o iki mətinin izahını verim, ondan sonra digər suallara keçərik. Mətinlə tanışsınız, tanış deyilsə bir daha da oxuyub tanış ola bilərsiniz. 17-ci sualı keçirəm. Beləliklə, baba cavan oğlanın nahardan əvvəlki sualını cavablandırdı. Çox şey cavan oğlan üçün aydın oldu cümləsini. Mətində uyğun yerini müəyyən edin. Gördüyünüz kimi burada cümlənin gözlərini yumub bir müddət sükutat aldı. Gənc elə bildi ki, qoca vədini unudub yuxuya getdi. Lakin qoca gözlərini açdı və dərindən ah çəkib bir rəvayət danışmağa başladı. Demək ki, rəvayətdə də həmin sualını cavablandırmış olur və demək ki, bunu da burada əlavə etmək mümkündür ki, o da 5-ci olacaq deyə cavabımız Y. Mətnə əsasən uyğunluğu müəyyən edəcəyin. İfadə olunan əsas fikir nə idi? Burada ifadə olunan əsas fikirlər A və B variantlarıdır. Çünki mətnindən də çıxan nəticə odur ki, qoca ötürər, cavan götürər. Yəni, qoca öz fikirlərini, bilgilərini ötürər və bilməyən cavan isə ondan fikirləri, təcrübələri öyrənər. Qocaların təcrübəsi hər yerdə gərəklidir. Bu fikir də ortaya çıxır ki, gördüyünüz kimi burada da bir səfərdə qocanın təcrübəsi ona gərəkli olur. Yəni, içməli suya olan ehtiyacı tapırlar. Ona görə 1-ə AB yazacağı səbəb nə idi? Suzluq idi, yəni suzluqlarını yatırmaq üçün bulaq axtarırdılar. Məqsədlər də ehtiyaclarını təmin etmək idi ki, ona görə də 3-ə də C yazacağım. Cəsarətdən isə bu mətndə söhbət getmir deyə bunu da heç bir yerə yazmayacağım. Ona görə də cavabımız 1-ə AB, 2-ə E, 3-ə də C olacaqdır, yəni C variantı. Növbəti mətnə gəlirik. Mətinlə tanış olmanız önəmlidir. Bir dəfə başdan ayağa mətni oxumaq lazımdır. Ondan sonra isə hər sual üçün təkrar mətnə baxmaq gərəkdir. 21-ci sual da deyir ki, mətndə üzərində rəqəm yazılmış hansı söz ideyalar, baxışlar və fikirlər sistemi mənasındadır. İdeyalar, baxışlar və fikirlər sistemi konsepsiya deməkdir. Və o da gördüyünüz kimi burada üzərində 5 yazılmış rəqəmdir deyə cavabımız Y olacaqdır. Növbəti suala keçid alırıq. Mətnin giriş və əsas hissələrinin sərhədi pozulmuşdur. Əsas hissə birinci abzazdakı hansı sözlə başlayan cümlə ilə başlanmalıdır. Gördüyünüz kimi əsas hadisiyə buradan başlanılır. Hökumət öz fəaliyyətini tənqil edən inqilabi mövqeli dumanı 72 gündən sonra bu qovur. Ona görə də cavabımız hökumət sözü ilə başlayan cümlə olacaqdır, yəni D variantı. Klasteri tamamlayan fikirləri müəyyən edin. Topçubaşovun siyasi görüşlərinə aiddir. Yəni görüşləri deyərkən onun həmin hadisələrə verdiyi qiymət, fikir nəzərdə tutulur ki, yəni burada da siyasi görüşləri nəzərə tutsaq, buradan uyğun olan cəmiyyətin dəyişməsində islahat yolunu hesab edir variantı olar. Sonra cümhuriyyət modelini təsdiqləyir cavab olar və bir də ədalətli olmağı vacib hesab edir. Yəni 2-3
5 bunun siyasi görüşlerine ait olan fikirlerdir. Əsas mətnin və çərçivədəki mətnin aid olduqları üslubların səciyyəvi xüsusiyyətləri əsasında Ehlers-Venn diaqramında doğru fikirləri müəyyən edin. Əsas mətn bildiyimiz kimi publistik mətndir. Buradaki verilmiş çərçivədəki mətndə isə görürük ki, müəyyən terminlərdən istifadə olunubdur. Terminlərdən də istifadə elmi üslubun xüsusiyyətidir. Demək ki, bu da elmi üslubdadır. Terminoloji ağırlığa malikdir. Xeyr, bu fikir burada olmalıydı. Ona görə bir yanlış fikirdir. Yəni, terminoloji ağırlığa malik olan elmi üslubun xüsusiyyətidir. Qəzet və jurnal dilində də təzahür edə bilir. Bəli, publistik dil elə qəzet və jurnal dilində əsasən təzahür edir. Demək ki, iki doğru olacaqdır. Obrazlı ifadə tərzinə yol verilmir. Düzdür, əsasən publistik üslubda obrazlı ifadə tərzinə yol verilmir. Ancaq publistik üslubların bir formalarının biri də bədii publistik dildir deyə orada da obrazlı ifadə tərzinə yol verilir ki, bunlara da bəzi bədii məqalələri, feliyotonları, oçerkləri misal gətirmək olar. Ona görə də üçün burada, ortada, yəni hər ikisinə aid olması fikri yanlışdır deyə üçü də çıxacağın. Standart formalardan istifadə rəsmi işgüzar üslubun xüsusiyyətidir deyə bunu bura yazmayacağın. Mürəkkəb cümlə quruluşlarının istifadə olunur. Bəli, bu elmi üslubun xüsusiyyətidir deyə və burada yazılmaq da doğrudur. Və beləliklə bizim doğru cavabımız 2 və 5 olacaqdır. Mətnin sonuncu abzasındakı fikirlər hansı deyimdə öz əksini, öz təsdiqini tapır deyir. Mətnin sonuncu abzasında belə ifadə olunur ki, təəssüf ki, bu hadisədən bir neçə ay sonra Azərbaycan Xalq Cümhuriyyəti bolşeviklər tərəfindən devrildi. Fransiyaya mühacirət etmiş Topçu Başov və başqa cümhuriyyətçilər ömürlərinin sonuna kimi vətənlərinin işğaldan azad olunduğunu görə bilmədilər. Lakin o günün gələcəyinə inamlarını itirmədilər. Burada da A variantında gördüyünüz kimi yenidən doğacaq, yəni təkrar müstəqillik əldə edəcəklər və buna qətiyyən şübhə etməyin fikri, yəni şübhə etmirdilər. İnanırdılar mənasında olduğu üçün demək ki, öz təsdiqini Rəsulzadənin fikrində tapmışdır. Ona görə cavabımız A olacaqdır. Burada səbəb nəticə verilib. Nəticədə deyir ki, Topçu Başov dövlətimizin maraqlarını uğurla müdafiə etdi. Bunun uğurunun səbəbi nə idi? Hüquqi təhsil alması idi. Vətənli val xalqını sevməsi idi. Və yüksək diplomatik bacarığa malik olması idi. Və 1, 2, 4 yəni. Ona görə də cavabımız Y olacaqdır 26-da. 27-ci sual. Mətnin 5-ci abzasındakı fikri ümumiləşdirən cümlələri müəyyən edin. Mətnin 5-ci abzasına nəzər salsaq, görərik ki, burada yeni yaranmış dövlətin qarşısında çətin vəzifə durduğunu yazır. Dövlət müstəqilliyimizin dünya dövlətləri tərəfindən tanınmasına nail olmaq, bu vaxt Paris Sülh Konferansına nümayəndə heyəti göndərmək qərarı verildi və heyətə rəhbər Topçu Başov təyin olundu. Sonu şəkildə yaradılmış viza problemi, ermənilərin təxribatı və s. səbəblərdən nümayəndə heyətinin Parisə gedib çıxması 3 ay ləngidi. Nəhayət, Parisə çatmağa nail olan üzvlər dövlətimizin tanınması üçün böyük mübarizə aparmalı oldular. Hələ də Rusiyadakı sağçı qüvvələrin bolşeviklər üzərində qələbə çalacağına ümid bəsləyən Avropa ölkələri Rusiya imperiyasından ayrılmış kiçik dövlətlərin müstəqilliyini tanımağa tələsmirdi. Lakin Rusiyada bolşeviklərin hakimiyyəti getdikcə güclənirdi yazıbdır. İndi təkrar sualımıza qayıtsaq. Bunların, yəni 5-ci abzası ümumiləşdirən, yəni ümumi fikirlər yazası olsa,
Bu fikir yazma olar ki konferansa göndərilmiş nümayəndə heyəti yeni yaradılmış dövlətin tanınması üçün çətin şərtlər altında mübarizə aparır. Bəli, yaranan viza problemləri soni şəkildə və xarici dövlətlərin SDR-in tərkibində olan kiçik dövlətləri tanımaması, tanımasına tələsməməsi problemləri var idi. Bunu yazmaq olar Rusiya. Bir də yeni yaradılmış dövlətin qarşısında duran əsas məsələ beynəlxalq aləmdə dövlətin tanıdılması uğrunda mübarizə aparmaq idi. Bəli, bir fikirdə həmin o 5-ci abzası ümumiləşdirən fikir kimi götürülə bilər. Ona görə də cavabımız 1-5 olacaqdır. Mətnin 1-ci abzası əsasında cədvəldəki doğru fikri müəyyən edin. 1-ci abzas gördüyümüz kimi buradan, bura qədərki hissədir. Və burada gördüyümüz kimi hayan durur fikri var ki, bu da məcazi mənalı sözdür, frazoloji birləşmədir. O da publistik mətnə üslubu cəhətdən düzgün ifadə olunmayan variantdır ki, əslində orada tərəf dururdu ifadəsi olmalı idi. Mətnə və tarixi biliklərinizə istinad etməklə Azərbaycan xalq cümhuriyyətinin varlığı qısa sürsə də tarixi əhəmiyyəti böyük oldu. Fikrini ən azı 3 cümlə yazmaqla əsaslandırın deyir. Bu, hər kəsin tarixi biliklərinə görə müxtəlif ola bilər. İmumi bir fikir deyim, yazdım burada. Azərbaycan Xalq Cümhuriyyətinin yaranması ilə dövlət müstəqilliyimiz ilk dəfə dünya dövlətləri tərəfindən tanındı. Bu, milli dövlətçilik ənənələrimizin inkişafında böyük addım idi. Cumhuriyyət işğala məruz qalsa da, xalqın dövlətçilik ənənəsini mənimsəməsi və milli oyanışı yenidən azadlıq qazanmasına və müstəqilliyi bərpa etməsinə səbəb oldu kimi fikir yazmaq doğrudur. Növbəti sual Paris Sülh Konferansında Azərbaycan Xalq Cümhuriyyətinin tanınmasının səbəbidir. Burada bu iki fikir doğrudur. Hansılardır? Beynəlxalq şəraitin dəyişməsi, bir də nümayəndə heyətinin siyasi sərşitəsi haqqında müsbət fikir yaranmasıydı. Yalnız Topçubaşovun şəxsi əlaqələrinin güclü olması səbəb deyildir. Yəni, elə bir şey yox idi. İndi əsaslandırmaya keçsək, beynəlxalq şəraitin dəyişməsini belə əsaslandıra bilərik ki, Paris Sülh Konferansının nümayəndələri Rusiyada sağçıların qalib gələcəyinə inanırdılar, lakin bolşeviklər hakimiyyətdə möhkəmləndilər. Nümayəndə heyətinin siyasi sərşitəsi haqqında müsbət fikrin yaranmasını isə belə əsaslandıra bilərik ki, ABŞ prezidenti Woodrow Wilson fikirlərinə, azadlıq anlayışlarına, haqq və ədalət konsepsiyalarına görə onunla eyni düşüncədə olan insanlarla qarşılaşdığını bildirmişdi fikri olacaqdır. Bu qədər dəyərli izləyicilər, diqqətinizə görə təşəkkürlər, hər kəsə uğurlar.